Herkese salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə çox dadlı və olduqca yumşaq, hər kəsin asanlıqla hazırlaya biləcəyi kəsmikli qaz ayağı peçenyası resepti paylaşıram. Xəmir yoğuracağım qaba 360 qram ələnmiş un əlavə edirəm. Öncədən yarım saat buzluqda saxladığım 200 qram kərə yağını una bulayaraq süzgəcdən keçirirəm. Bir paçka vanil, 1 çay qaşığı yarım qabartma tozu əlavə edirəm. Umacovuram. Yağın əlimizin istisində əriməməsi üçün bunu sürətlə etmək lazımdır. 400 qram yağlı kəsmik əlavə edirəm. Qeyd edim ki, kəsmiyi soyuducudan yeni çıxarmışam. Yəni, kəsmik də soyuq olmalıdır. Yağlı xəmir olduğu üçün xəmiri sürətlə yoğururam. Hazır xəmiri streçə bükürəm. Yarım saat soyuducuda saxlayıram. Xəmiri 2 hissəyə ayırıram. Bir hissəni yenidən streçə büküb soyuducuya qoyuram. Xəmir yayacağım dəzgaha un səpirəm. Xəmiri 4 milli qalınlığında yayıram. Yaydığım xəmiri diametri 10 sm ölçüdə peçenya kəsənlə kəsirəm. Kəsdiyim xəmirin hər iki üzünü şəkər tozuna batırıram. Gördüyünüz kimi 2 qatlayıram. Videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Video haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölüşsəz çox sevinərəm. Peçenyaları yağlı kağız qoyduğum soba listinə düzürəm. Üzərlərindən biraz əlimlə basıram. Öncədən isidilmiş 180 dərəcə sobada bişirirəm. Peçenyalarım hazırdır. Üzəri xırçıltılı, içərisi yumşaqdır. Hər kəsə hazırlamağı və bu gözəlliklərin dadını dadmağı tövsiyə edirəm. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək sağlıqla qalın.